Salam əlbəttə nəzər xeyir kanal izləyiciləri. Bugünkü videomuzda deməli təhsil institutunun keçirdiyi sınaq imtahanının izahlarını paylaşacağam. Qeyd edeyim ki, həmin sınaq ə, 21 iyun 2021-ci il tarixində keçirilmişdir. Həmin sualların izahlarına bir-bir baxaq. Başlayaq ə, birinci sualdan. Ə, sualların izahına başlamazdan əvvəl bu tipli videolardan daimi xəbərdar olmaq üçün bildiriş almaq üçün kanala abunə olmağı unutmayın. Keçə izahlara 1-ci sual. Doğa sözünün fonetik təhlilindəki səfi istəyir bizdən. Biz əvvəlcə sözü tələffüz etməliyik. Sözün tələffüz forması doğa formasında olur. Deməli, sözdəki samitlərinin hamısı cingiltilidir. Bu fikir doğrudur. Biz səf fikri axtarırıq. Sözdə 3 samit səs var. Tələffüzə görürəm ki, d və ğ, 2 dənə samit səsi var. Deməli, səf fikrim elə B bəndidir. Bunu işləyəndə doğru işləyib Ahəc ah, qanunu gözlənilib, doğru fikirdir. Vurğu axırıncı hecaya düşür. Doğru fikirdir bu da. Doğa da ikinci hecaya düşür. O qalın dodaqlardan açıq səslidir. Bu da doğrudur. Yanlış fikrimiz oldu B bəndi. Keçirik digər suala. Verilənlərdən biri məsdər deyil. Əzmək əz feildir. Çomaq ço feil deyil, çünki buna məmmaq artıran məsdər olsun. Demək, doğru cavab həqiqətən də B-dir. Qaçmaq, baxın, qaç felidir çalmaq çal feldir, yazmaqda yaz feldir. Doğru cavab deməli B bəndidir. Çomaq nə? Çomaq isimdir. Növbəti sualda deyir ki, gələcək zaman məzmununda olan ə, feilləri biraz ekrana keçildək. Gələcək zamanda olan feillər cərgəsini. Qalasıdır. Burada ümumiyyətlə zaman şəkilçisi ə, yoxdur. Gördük, görüdü keçmiş zamandır. Gətir indiki zamandır. Baxar, ar qeyriqətə gələcək zaman gəlməzdə m grammatik azisə qeyri-qətə gələcək zamandır. Yəni bu da gələcəkdir, bu da gələcəkdir. Hər ikisi gələcək zamandır. Demək, doğru cavabımız E variantı olar. Biraz qələmə tündləşdirim, rahat görəsiz. Gələcək zamanı istəyir. Demək, doğru cavabımız B bəndidir. Dəyir oxuyur indiki zamandır. Sildirir indiki zamandır, tutdu keçmiş zamandır. Demək, doğru cavab C variantıdır. Növbəti sual İnci sözü hansı nitqisellərinə aid omonim kimi işlənə bilər? İnci biri var, mirvəri, inci isim kimi, bir də var ki, incimək, maqmək fel kimi, yəni isim və fel kimi. Doğru cavab elə A variantında gördüyünüz 13-dür. Növbəti sual. Deyək ki, fransız cərrahı Dominik Lare əyri cərrahiyyə iynəsi izad etdiyi üçün qızıl medalla təltif olunmuşdur. Ona uğur gətirən ixtirallardan biri də Təcili yardım karetasının düzəldilməsi idi. 1792-ci ildə Fransa, Avstriya və Prussiya ilə müharibə apararkən Larə başqa bir kəşfiyyat imza atdı. O başa düşdü ki, döyüşdə yaralananları böyük və ağır furqonlarla ön xəttdən çıxarmaq çox çətindir. Odur ki, yüngül və cəld hərəkət edən arabalar icad etdi ki, onlara onlarla yaralıları tez bir zamanda xospitala çatdırmaq mümkün idi. Mətnlərdəki məlumatlar əsasən bu nəticəni çıxarmaq olar, biraz kitildəy. Ə deməli A bəndində deyir ki, cəld hərəkətlən arabaların icad olunmasına səbəb müharibə zamanı yaralıların ön xəttdən çıxarılmasının onun çətinliyi idi. Bəli. Bu fikir doğru götürülə bilər. Bu eyni zamanda bu mətn keçən birinci sınağa da, yəni nazirliyin keçirdiyi birinci sınağa da düşən eyni mətndir. Cavab tələb elən mətndən bu nəticəyə çıxarmaq onlar ilə A variantı doğrudur. Digər variantlara baxmağa ehtiyac yoxdur. Növbəti sual. Deyir ki, hansı cümlədə vergül qoyulmalıdır? Ekran biraz böyüdək. O qoyulmamalıdır daha doğrusu. O istedadlı şairdir. Odan sonra istedadlı necə sifət gəlib, deməli vergülün qoyulması doğrudur. O gələndə hamı artıq toplaşmışdı. Anda andə feili bağlamadı və odan sonra feili bağlama gələrsə vergül qoyulmamalı. Elədir. B bəndə doğru cavabdır. O imtahanı hazırlayır. İmtihan isim gəlir, vergül doğrudur. O uşaqları bu gün kinoya aparacaq. Kim o? Kimi uşaqlar? Yenə yəni, uşaq isimdir, vergülün qoyulması doğrudur. O səhər şəhərə yola düşür. Nə vaxt? Nə zaman? Səhər zaman zərfi gəlib, ə, deməli vergülün qoyulması doğrudur. Zərf də gələrsə, ondan sonra vergül qoyula bilər. Doğru cavab B bəndidir. Növbəti sual: Hansı cümlədə fel məcazi mənada işlənmişdir? Gəlin baxaq. Müəllim uşaqlara dərsə oxumağı tapşırdı. Burada yoxdur. Tənissinin üzü gündən qaralmışdı. Üz gündən həqiqətən də qaralır, həqiqidir bu da. Müəllifin əsərlərinin çoxu yandırılmışdı. Əsər yandırıla bilər, həqiqidir. Uşaqları kağızları yerdən götürdülər. Kağızı yerdən götürürsən, həqiqi mənadı bu da. İmtahandan kəsilməsinə. Kəsilmək həqiqi mənada nə ola bilər? Məsələn, çörəyin kəsilməsi. Bu həqiqidir. bıçağı götürdün, çörəyi kəsdin. Amma imtahandan necə kəsə bilərsən? Demək ki, burada məcazi məna var. E, i̇şləyəndə doğru yazıb E variantı düzgün cavabdır. Qeyd edelim ki, bu sual 1-ci sınaqda da düşmüşdü eyni ilə. Qan tərəb batmaq frazeoloji birləşməsinin antonimi hansıdır? Əlini ağdan qaraya vurmamaq. Aməli qan tərəb batmaq bir işi görərkən çox ə, deməli əziyyət çəkməkdir. Həmin işi görərkən cəfa çəkməkdir. Qan tərəb batmaq bu mənada işlənir. Yəni işləməkdən qan tərəb batmaq. Onun antonimi də əlini ağdan qaraya vurmamaq götürə bilərik rahat şəkildə A variantı. Dili boğazı qurumaq bu uyğun gəlmir, çünki dil boğazı qurumaqla qan tərə batmaq arasında bir əlaqə yoxdur. Ürəyi ağzına gəlmə yenə bu da qan tərə batmaqla heç bir ortaq cəhətdə deyil. Dərisini boğazından çıxarmaq, aburnə təyinə bükmək ya bunların heç biri uyğun deyil. Doğru cavabımız elə ən ideal cavab A variantıdır ki, qan tərə batmağın antonimidir. Növbəti sual. Dünən o misalın həlli üçün səfərə müraciət etmişdim. Nümunəsində tamamlıq vəzifəsində işlənən sözü müəyyən edin. Nə etmişdi? müraciət etmişdim. Cümlənin xəbəridir. Kimə müraciət etmişdi? Səfərə. Səfər burada tamamlıqdır. Elə tamamlıq istəyirsə doğru cavab D variantıdır. Növbəti sual. Qadın acıqlı halda nəvəsi Murada baxıb susdu cümləsində xüsusi ismin İsmin hansı cümlə üzvü olduğunu müəyyənləşdirin. Burdakı xüsusi isim Muraddır. Nə etdi? Susdu. Kim susdu? Qadın. Necə, nəcür susdu? Acıqlı halda, nəvəsi Murada baxıb. Baxın burada feili bağlama var və feili bağlama tərkibinə aid olduğu üçün Murad sözü tərkib daxilində zərflikdir. Ona görə də doğru cavab burada C variantı zərflik olacaq bunu işləyən yanlış işləyibdi. D deyil burada. Növbəti suala keçirik. İki sadə sözün birləşməsi ilə əmələ gələn sifət hansıdır? Dikbaş. Dik sadə sözdür, baş sadə sözdür və dikbaş adam necə adam? Sifətdir. Demək, doğru cavabı A kimi götürə bilərik. Açık qürəşli, açmaq felindən açıq. Bu düzəltmədir, yəni sadə söz deyil. Ona görə B olmaz. Uzun saçlı. Saç saçlı düzəltmədir. Ona görə C olmaz irili, iri, irili. Deməli, düzəltmədi olmaz. Uca boyulu, boydan boylu yaranıb. Bu da düzəltmədi. Yəni tərəflərindən biri düzəltmədi. Ona görə ə, digər mətnlər olmaz. Doğru cavab A variantı. Keçirik növbəti suala. Mətnə uyğun sualı cavablandırın. Oğursuz bir döyüşdən sonra Temburlenc qaçıb bir daşın arxasında gizlənir. Ətrafını göz gəzdirir, görür ki, bir qarışqa buğda dənənini daş yuxarı qaldırıb öz yuvasına aparmağa çalışır dən 69 dəfə aşağı düşür. Nəhərət 70-ci dəfə qarışqa dənəpara bilir. Bunu görən Teymurlənci utanır ki, bir dəfə məğlub olmaqla giri çəkilib. O gizləndiyi yerdən çıxır, dan yeri sökülməmiş qoşun toplayıb yenidən döyüşə girir və qalib gəlir. Teymurləncinin yenidən qoşun toplayaraq döyüşə girməsi üçün nə söz getdi? Bu sual keçən ilki suallardan biridir. Burada doğru cavab E variantıdır. Qarışqanın əzmkarlığı. Yəni qarışqanın işini görüb, əzmkarlığını görüb özünün Ə birinci cəhtdən təslim olmasından peşman olur və Qarşıqanın əzmkarlığı onu yenidən döşə girməsi üçün zəmin rolunu oynayır. Cürgələrdən birində eyni səs müxtəlif hərflərlə işarə olunmuşdur deyir şərtdə. Deməli var, yar burada müxtəlif hərflərlə işarə olunan eyni səsi yoxdur. İtçi, bitçi müxtəlif hərflər deyir burada. Yəni itçi və bitçi də aid deyil rəftar mədəbəli. Rəftar sözü d ilə tələffüz olunur. rəftdar. Mədə sözü də eyni zamanda d ilə tələffüz olunur. Deməli, d d eyni səslər, bax burdakı səsdir. Müxtəlif hərflərlə t və d hərfləri ilə ifadə olunub. Demək, doğru cavab C variantıdır. Növbəti sual Hallanarkən sözlərin hansında bitişdirici samitlərdən istifadə olunur? Təbii ki, saitlə bitən sözlərdə arzu nun, bax un, yiyəlikdə n bitişdirici. bitişdiricidir. Şaftalı nan n bitişdiricidir, n yiyəlik. Çeşmənin yenə n bitişdiricidir, n yiyəlik və tarla ilə saitlə bitənlərdə bitişdirici samitdən istifadə olunur. Doğru cavab 2 4 5 7 cavab D variantı, bunda işləyən doğru işdir. Növbəti sual. Aşağıdakı hansı cümlədə mənsubiyyət şəkilçili söz var? Sağlamlığı qorumaq lazımdır. Burada yoxdur. O evi bu il təmir edəcək. Burada da yoxdur. Uşaqların razılığı olmadan qərar qəbul etməlidir. Uşaqların iyyəlik hal, iyyəlik özündən sonra nə tələb eləyir? Mənsubiyyət təbii ki. Razılığı, bu da mənsubiyyətdir. Demək doğru cavab elə C-dir. Şagird narahat olanda onu anlamaq lazımdır. Burada yoxdur. Səni çoxdan axtarırdım. Bu da yenə yoxdur. Cavab C variant. Növbəti sual. İxtira sözünün səs tərkibi ilə bağlı səhv fikr. Əvvəldə gəlin sözü tələffüz eləyək. İxtira kimi tələffüz olunur bu söz. Sözdə yazılışı və tələffüzü arasında bir fərqli məqam var. Bu fikir doğrudur. T-d-ya keçir. Sözdə iki çar bircincitli samit səsi var. Deməli x çar dır d və r dinciltilidir. 2 dinciltili bir kərl var. Fikir səhvdir. Doğru cavab elə b bəndə olacaq. Sözdə 2 qapalı, 1 açıq sait hissəsi var. Bəli, 2 qapalı i-lər qapalıdır. A isə açıqdır. Doğrudur. Ahang qanuna tabe deyil. Bu da doğrudur. Vuruğu sonuncu hecan üzərinə düşür. Doğrudur. Yəni yanlış fikir olacaq b variantı. Növbəti sual Şəhddə nəzəriyyə mətnə əsasən uyğunluğunu müəyyən edin. Gəlin mətni biraz kitildəy. Transatlantik keşiblər Avropa və Afrika mədəniyyətini Amerikaya daşıdı. Islandiyalı Leif Erikson təqribən 1000 il əvvəl Şimali Amerika sahillərinə çəkilən ilk Avropalı olub. 1952-ci ildə N. Davidson ilk dəfə Felicity N adlandırdığı 7 metrlik qayığı təkbaşına Atlantik okeanına keçən ilk qadın kimi tarixə düşüb. Müasir dövrdə Atlantik okeanı üzərində Gün ərzində yüzlərlə yük və sərniçin təyarısı uçur. Okean hələ də dəniz yüklənmalarında əsas keçid rolunu oynayır. Mətnə əsasən uyğunluğu müəyyənlədin. N Devison. N Devison nə idi? N Devison deyir ki, ilk dəfə Felishti N adlandırdığı 7 metrlik qayıqda tək başına Atlantik okeanını üzüb keçir. N Devison yəni Atlantik okeanını keçən ilk qadın idi. 1 B bəndi. Leif Erikson. Leif Erikson da deyir ki, təqribən 1000-iləvə Şimali Amerika sahillərinə çəkmədən ilk Avropalı olub. Yəni ilk Avropalı. 2-yə uyğun gəlir C bəndidir. Felist N. Felist N də burdadır. Felist N adlandırdığı 7 metrlik qayıqdır. Felist N nə idi? Qaya qeydi. 7 metrlik qayıq daha doğrusu. Deməli 3-ə də uyğun gəlir A variantı. 1B, 2C, 3A. İndi burada variantlarını hansıdsa ona uyğunlaşdırarsınız. Növbəti test. Biz evə hamıdan sonra getdik cümləsindəki sözlərlə bağlı səb fikri istəyir. Sonra qoşmadır. Bəli, hamıdan sonra çıxışlıqdan sonra gəlib qoşmadım. Biz şəxs əvəzliyidir, addlı xalıdır. Doğrudur. Getdi, çiyudü keçməyə hazır zamanda olan feldir. Bəli, getdi zamandır, ç isə şəxsdir. Hamıdan qeyr-müəyyən əvəzlikdir, çıxışlıq halda. 4 doğru fikirdir. Evə yer zərfidir. Ev ümumiyyətlə isimdir nitq hissəsinə görə. Cümlə üzvünə görə yer zərfliyidir, amma nitq hissəsinə görə zərf deyil. Burdakı fikir sifətdir, doğru cavab ona görə də elə E variantıdır. Növbəti sual. Hansı söz sinonim deyil? Sakit adam, səssiz adam olar. Müstəqillik, azadlıq olar. Enli, geniş olar. Xırda yastı, xırda balaca ola bilər, kiçik ola bilər, amma yastı ilə xırda sinonim deyil. Yəni yanlış fikirdir elə D variantıdır. Bu günlü izahlardan bu qədər. Növbəti videolarda görüşərik. Sağ olun. <laughs>